Salam əziz şagirdlər, sizlə bugün səhər idmanı edirik. Hərəkətlərə başlayaq. Sonuncu istirmi hərəkətlərini eləyirik. Hərəkətə başlayaq. Sinmə hərəkətlərimiz yekunlaşdı, tənəffüsümüzü bərpa edib əsas hərəkətlərə başlayacaq. İndi isə əsas hərəkətlərə başlayırıq. 4 əsas hərəkət icra edəcəyik. Birinci əsas hərəkət aşağı ətraflar üçün olacaq. Hərəkətə başlayaq. Ayaqlar çiyin bərabərini aralı, əllər qarşıda. Hərəkətə başlayırıq. Ayaq əzələrini yumşaldırıq. 30 saniyə fasilə edib növbəti hərəkətə başlayırıq. Növbəti hərəkətimiz yenə aşağı ətraflar üçündür. Hərəkətimizə başlayırıq.
Bu hərəkətimiz də yekunlaşdı. 30 saniyə fasilə edirik. İndi isə keçirik növbəti əsas hərəkətimizə. Bu hərəkət bir neçə hərəkətin cəmindən ibarətdir. Hərəkətimizə başlayırıq. Üçüncü hərəkətimiz də yekunlaşdı. 30 saniyə ərzində fasilə edib sonuncu hərəkəti icra edəcəyik. İndi isə sonuncu, dördüncü əsas hərəkəti icra edib idmanımızı yekunlaşdırırıq. Bununla da bugünkü idman dərsimiz bitdi. Sağ olun, gələn görüşlərə qədər.